Salam. Bu videoda tam cəbriy ifadələr bölməsindən ifadələrin ən kiçik və ən böyük qiymətlərini tapılması mövzusundakı misalların izahını verəcəm. Baxaq birinci misala. Birinci misalda deyir: "mənfi a kvadratı + 5a + 1 ifadəsinin ən böyük qiymətini tapın." Bu, deməli, parabola qrafikidir və burada a mənfi olduğuna görə, görürsüz a-nın qarşısında mənfi işarə var. Parabolanın üzü aşağı istiqamətdə olacaq və yəni bu azalan bir funksiya olacaq. Və biz bu funksiyanın ən böyük qiymətini tapa bilərik yalnız. Yəni ən kiçik qiymətini tapa bilmərik, çünki azalır-azalan gedir. Deməli, indi necə tapaq? Bu e, ifadəni yazırıq -a kvadratı + 5a Daha sonra a-nın qarşısındakı əmsala baxırıq. 5-dir. 5-i yarı bölürük, və Olur, 2.5 və 2.5-in kvadratə yüksəldirik. Olur 6.25. Və biz buradan deməli 6.25 əlavə eləyib çıxırıq. Daha sonra üstəgəl 1 yazırıq. Görürsüz burada bunu düzəlddik. Deməli 6.125 + 1. Görürsüz burada dəyişən heç bir şey olmadı. E, yəni 6.125-i həm əlavə elədik, həm də çıxdıq. Ona görə də ifadənin qiyməti dəyişmədir. İndi nə edirik? Mənfini çıxardırıq mötərizə xaricinə. Mötərizə tərində yazırıq. A kvadratı olur -5A. Daha sonra + 6,25 bunu bunu götürdük. Çünki burada mənfi dir işarə. Bundan mənfini çıxardanda bu üstəgəl oldu. Ya bunla qruplaşdırdıq. Bu üçünü elə bilik qruplaşdırdıq. Yerdə nə üstə qaldı? Üstəgəl qaldı 6,25, üstəgəl 1 qaldı. İndi burdan olur mənfi bax bu üçü bizə a çıxılsın 2.5-in kvadratın açılışını verir. Görürsüz a kvadratı çıxılsın aynən 2.5-i vururuq 2.5-a. E, onda 2-yə vuranda olur 5a + 6.25. Üstə 6.25-in üstünə 1 əlavə edəndə olur 7.25. İndi Bu ifadənin mənfi olduğuna görə ən böyük qiyməti nə olacaq? 0 olacaq. Bu ifadənin ən böyük qiyməti 0 olacaq. Çünki e, başqa e, hansı aya hansı qiymət versəsaz e, kvadratə yüksəldiyinizə qarsına mənfi olduğuna görə mənfi bir ədəd olacaq. Deməli bu ifadənin ən böyük qiyməti 0-dır. 0-ın üzərinə də 7.125 əlavə elədikdə bu ümumi ifadənin ən böyük qiyməti 7 tam 125 olmuş olacaq. Baxırıq doğru cavabım olur 1-dən C variantda. 2 də bu şəkildə həll olunur. 3-ə baxaq. 3-də bizə belə bir ifadə verilib. 9x kvadratı + y kvadratı - 6 6x - 2y + 19 ifadəsinin ən kiçik qiymətini tapın deyir. Bu ifadədə əvvəlcə qruplaşdırmalar aparacağıq. Necə qruplaşmaq? 9x² - 6x, baxın, 9x² - 6x. Üstə gəl, nə yazsaq bu bir müxtəsər vurma düsturunun açılışı olar. Bu hansı müxtəsər vurma düsturunun açılışıdır? Baxın, 3x bu 9x² deyə 3x yazıram çıxılsın ə, nə yazmalıyam ki burda 3x o həmin ədədə vurub 2-yə vuranda 6x əlsin. Təbii ki burda 1 olmalıdır ki 3x-i 1-ə vurduqda ələsin 3x, onu da 2-yə vurduqda ələsin 6x. Deməli onda üstə gəl 1 yazsaq bura bu 3x1 müxtəsər vurma düsturunun açılışı olar. Daha sonra y-lər qruplaşdırırıq. y kvadratı - 2y Burda da üstə gəl 1 yazmalıyıq ki, bu da bir müxtəsər vurma düsturundan açılışı olsun. Əyərdə e, nə qaldı? 1 burda verdik, 1 də burada 2. 19-dan da 2 çıxanda plus da burada 17 yazsaq ifadənin deməli qiyməti dəyişməyəcək, yəni. E, onda bərabərdir. Burda 1-incini yazdıq. İndi bu üçün qruplaşdırırıq. Olur. y x - 1-in kvadratı + 17. İndi də bizdən ən kiçik qiyməti istəyir. Baxın, bunun görürsüz müsbətdir. Ona görə də 3x - 1-in kvadratının ən kiçik qiyməti 0-dır. Həmçinin bunun da ən kiçik qiyməti 0 olar, çünki başqa aldığı bütün qiymətlər 0-dan böyük olacaq. Və Daha sonra deməli bu hər ikisinin ən kiçik qiyməti 0 olsa, deməli bu ümumi ifadənin ən kiçik qiyməti 17-yə bərabər olacaq. Yəni başqa qiymətlər aldıqda 17 üzərinə əlavə olduqda daha böyük qiymətlər alacaq. Deməli 3-cü misalın cavabı olur E variantı. 4-cü misalda bu şəkildə həll olunur. Baxaq 5-ci misala. 5-ci misalda isə bu ifadənin ən kiçik qiymətini tapın deyilir. İfademizi yazaq. 2x + y-nin kvadratı + 8 2x + y + 18 şəklindədir. Biz burada 2x + y-ə bir t əvəzləməsi versək, onun ifadəmiz bu şəkildə olacaq. t² + 8t + 18. Və burada da sadələşdirmələr aparsaq, yaza bilərik t kvadratı + 8t. E, i̇ndi burda nə yazsaq bir e, müxtəsar vurma düsturu açılış olar. Plus deməli 16 yazsaq müxtəsar vurma düsturu açılış olar bu üçü. Plus yerdə nə yazmalıyıq ki 18 olsun 16 ilə? 2 yazsaq 16 ilə 2-nin cəmi 18 olacaq və ifadənin qiyməti dəyişməmiş olacaq. İndi bu üçünü müxtəsər vurma düsturuna görə yazırıq T + 4-ün kvadratı + 2. İndi bu ifadənin ən kiçik qiyməti 0-dır. Deməli bu ümumi ifadənin ən kiçik qiyməti 2-yə bərabər olacaq. Baxaq indi digər misala. Doğru cavab burada olur 5-də E variantı. 6-da bu şəkildə həll olunur. Baxırıq 7-ci misala. 7-ci misalda deyir ki 2x kvadratı + 7-nin kvadratı + y kvadratı - 3-ün kvadratı - 24. Bizə bu şəkildə bir ifadə verilibdir. İndi baxırıq ə bayaqki misallar kimi buna da deyə bilmərik ki, bunun da ən deməli kiçik qiyməti 0-dır, bunun da ən kiçik qiyməti 0-dır deyə bilmərik. Nəyə görə? Çünki mötərizə daxilindəki ifadəyə baxsaq, fikir versək görərik ki, bu özü bir kvadratik funksiyadır. Və biz bunun da ən böyük və ən kiçik qiymətini ə, tapmalıyıq, yəni hansı lazımdursa onu tapmalıyıq. Ə, burada bu birinci ə, ifadənin Deməli, ən kiçik qiyməti 0 deyil. Lakin ikinci ifadə üçün ən kiçik qiyməti 0 dır deyə bilərik. Nəyə görə? Çünki y-ə 1 kök(3) versək, kök(3)un kvadratı 3 üç eləyə 3-dən də 3 çıxanda 0 ala bilər. Ona görə də bu ikinci ifadənin ən kiçik qiyməti 0 dır. Lakin birinci ifadənin ən kiçik qiymətini tapmalıyıq. Necə tapırıq? Burda 2x kvadratına biz ən kiçik qiymət olaraq 0 versək, onda 0-ın üstə 7 gəlsək olacaq 7 7-nin də kvadratı olacaq 49. Deməli bu birinci ifadənin ən kiçik qiyməti 49-dur. Qalan bütün hallarda 49-dan böyük qiymət alır. Nəyə görə? Çünki ə, kvadratik ə, bir funksiyadır və qarşısında mənfi yoxdur. Ə, yəni 49-dan kiçik qiymət almaq üçün 7-ni azaltmalıdır burda 7-ni azatmalıdır. 7-ni azatmaq üçün bu 2x kvadratı mənfi qiymət almalıdır. Kvadratik bu funksiya mənfi qiymət ala bilmədiyinə görə ona görə deməli ən kiçik qiyməti olur 49. Digərinin ən kiçik qiyməti oldu 0 - 24. 49-dan 24 çıxanda olur 25. Deməli bu ifadənin ən kiçik qiyməti 25-ə bərabərdir. 8 də bu şəkildə həll olunur. Daha sonra 9-cu misal. 9-cu misalda elə yəni bunlar hamısı eyni bir e, misallardır. Mhm. Bunlar hamısı eyni misallardır. Gəlin bir də 10-cu misalı e, izah eləyək. E, e, eyni şəkildədir, sadəcə bir az çəşdirə bilər sizə. Deməli, üstəgəl 3 y-nin kvadratı üstəgəl 4-ün kubu üstəgəl 2 z-nin kvadratı - 5-in kvadratı. Baxın, indi burda da ayrı-ayrılıqda mötərizələrdəki ifadələrin ən böyükü, ən kiçik qiyməti tapılmalıdır. Yəni baxırıq birinci buna. Burda 2x-in 4-ün ən kiçik qiyməti 0-dır. 0-ın üstünə 5 gəlirik. 25. 5-in də kvadratı 25. Deməli bu birinci nöqtə arzəli ifadənin ən kiçik qiyməti 25-dir. İndi ikinciyə baxırıq. 3y kvadratı. y-ə ən kiçik 0 verdikdə bu 3y kvadratının aldığı ən kiçik qiyməti 0 sıfır olur. 0-ın üstə 4 gəlirik, olar 4. 4-ün də kubudur. Kub olduqda olur 64. 4-ün kubu olur 64. E, ən sonuncu ifadə isə əin qiyməti sıfırdır. Nəyə görə? Çünki z e, burada ara çıx olduğu da görə, baxın, 2z-nin kvadratı - 5 bərabərdir 0 versək, 2z-nin kvadratı bərabər olar 5-ə. z-nin kvadratı bərabər olar 5-i 2-yə böldükdə 2.5-ə. z də buradan bərabər olar kök altında 2.5-ə yəni plus minus kök altında 2.5-ə. Yəni z elə bir qiymət ala bilər ki, məsələn kök altında 2.5 alar. Kök altında 2.5-in kvadratı eləyir 2.5. 2.5-i bu 2-yə vurduqda olacaq 5. 5-dən 5-i çıxanda 0 olur. Yəni bu mötərizəli ifadənin ən kiçik qiyməti 0 ola bilər. Digərləri ola bilməz niyəyə görə? Çünki ara üstə gəldir və 0 e, olmağı üçün 3y kvadratı mənfi qiymət almalıdır. Məsələn, üstündə deyirəm, -4 almalıdır məsələn. y kvadratlı kvadratik funksiyada ifadə də 4 ola bilməz, o e, mənfi ola bilməz. Ona görə də e, yəni o mötərzəli ifadənin qiyməti ən kiçik qiyməti 0 ola bilməz. Lakin burada araçıq olduğuna görə 0 ola bilər ən kiçik qiymət. E, və bunları indi nə edirik? Toplayırıq bərabər olur cavab 89-a. Deməli bu ifadənin ən kiçik qiyməti 89-a bərabərdir. Aha, 11-ə, 12-yə artıq elədik. Mürtəzəli ifadənin deməli əvvəlcə ən kiçik qiymətini tapıb, daha sonra 2-ni çıxmalıyıq. Bir dənəsini yazaq, məsələn 11-i yazaq. Deməli, x kvadratı + 8x + 23-ün kvadratı - 28 = İndi mötərizə daxilindəki ifadəni müxtəsər vurma düsturuna gələ bilməsi üçün yazırıq. x kvadratı + 8x + burda yazırıq 16 + 16-nın üzərinə əlavə etsək 23 olar deməli 7 əlavə edirik və görürsünüz mötərizə içərisindəki ifadənin mənası dəyişmədi. Yenə də eyni ifadəni yazmış olduq. Yenə burda x kvadratı, e, deməli x kvadrat yox. Artıq bu üçünü qruplaşdırırıq və müxtəsər vurma düsturu ilə bağlayırıq. Olur x + 4-ün kvadratı + 7-nin kvadratı. Görürsüz bu ifadəni, bu mötərizəli ifadəni bu şəkildə yazdıq artıq ə daha sonra 928. İndi baxın bu kvadratın kvadratik ifadənin ən kiçik qiyməti 0-dır. Yəni x-a -4 versək ən kiçik qiymət 0 olur. 0-ın üzərinə 7 əlavə edirik və 7-nin kvadratı olur nə? 49. 49-dan da də çıxırıq 28-i alırıq ki, bu ifadənin ən kiçik qiyməti 21-ə bərabərdir. 12-də bu şəkildə həll olunur. Daha sonra 13-ə baxaq. Deməli, burada 13-də ən böyük, ən kiçik qiymətlər haqqında ə, uyğunluqda, uyğunluq ə, söhbət gedir. Ona görə də gəlin ayrı-ayrılıqda bütün ə, misallar üçün ən böyük, ən kiçik qiymət hansı tapmaq olursa, onu tapaq. a kvadratı çıxılsın 4-ə. Deməli, bu ifadənin bu ifadənin e, yalnız deməli deməən ən kiçik qiyməti ola bilər. Nəyə görə? Çünki a-nın e, işarəsi müsbətdir və müsbət olduqda parabolanın qolları yuxarı olur və e, bu ifadə ən kiçik qiymət ala bilər. E, yəni bu ifadə artan bir ə, funksiyadır. Ona görə də ən kiçik qiymət ala biləcək. Ən kiçik qiymətini gəlin indi tapaq. Yazırıq a kvadratı - 4a. Əlavə edirik buna, deməli əlavə edirik 4 - 4-ü. Nəyə görə bunu yazdıq? Ə, çünki bu üçü bizə bir muxtasar vurma düsturu verə bilməy üçün. Və bunu yazırıq, ə, indi burada yazırıq a çıxılsın 2-nin kvadratı. Bu üçüncü görürsüz a-nın 2-nin kvadratının açılışıdır. çıxılsın 4. İndi baxın a-nın 2-nin kvadratı çıxılsın 4. Bu a-nın 2-nin kvadratı ən kiçik olaraq 0 alır və ən kiçik 0 sıfır alırsa 0-dan da 4-ü çıxanda birinci ifadənin ən kiçik qiyməti, ən kiçik qiyməti -4-ə bərabər olur. Bunu tapdıq. İndi baxırıq. Gən bunun üçün indi uyğunluğu yazaq, sonra davam eləyəcəyik gəlinə. Ən böyük qiyməti a-da deyir ən böyük qiyməti 4-dür. Yox, bu ifadənin ən böyük qiyməti yoxdur. Ən kiçik qiyməti var. Ən böyük qiyməti, yəni artan bir funksiya olduğuna görə ən böyük qiymətini deyə bilmərik. İkinciyə baxırıq. Ən böyük qiymətini ən böyük qiymət almadığına görə B-yə heç baxmaq ehtiyac yoxdur. C-də də deyir, ən kiçik qiyməti -5-dir. Xeyr, ən kiçik qiyməti nə oldu? Mənfi -4 oldu. D-yə baxırıq. Ən kiçik qiymətini A2 olduqda alır. Görürsüz, A2 qoysaq bura 2-dən 2-ni çıxanda 0 eləyir. Ona görə də deməli 1-ə uyğun gələn D variantıdır. Çünki ə, həqiqətən də a2 olduqda bu ifadə ən kiçik qiymətini alır, 0 Sıfır olur, 0-da da -4-ü çıxırıq, ən kiçik qiymətini almış oluruq. Deməli, həqiqətən də ən kiçik qiymətini a2 olduqda alır. 1-a uyğun gəldim, de. E variantında ən kiçik qiyməti yoxdur, deyil, lakin var, çünki ən kiçik qiyməti -4-dür, var və. Ona görə də 1-a e, uyğun gəldi yalnız D. İndi 2-ni yazırıq. 2-də verilibdir a kvadratı + 6a + 4. Baxın, bu şəkildə bir ifadə verilibdir. Yenə bunu yazırıq a kvadratı + 6a + burada yazmalıyıq 9, çünki bu üçü müxtəsər vurma düsturünə müxtəsər vurma düsturuna açılışı olsun deyə bu şəkildə yazdıq. Yazırıq sonra -9 + 4. Görürsüz, həm əlavə elədik 9-u, həm çıxdıq. Yenə yaza bilərik Bu yaza biləri, üçün yaza bilərik a + 3-ün kvadratı şəklində -9 + 4 deyilir, çıxılsam 5 yaradı. Bu şəkildə. Deməli, burada da a-nın işarəsinin müsbət olduğuna görə bu da artan funksiyadır və hələ öz ən kiçik qiyməti ola bilər və ən kiçik qiyməti nədir? -5-dir. Ən kiçik qiyməti -5-ə bərabərdir. İndi baxaq. Görürsüz C variantına elə görürük ki, C variantı 2-ci üçün uyğun gəlir. 2-ci e, üçün uyğun gəldi. E, digərlərini yoxlasaq, A variantında ən böyük qiymətindən danışır. Bu ifadənin ən böyük qiyməti yoxdur. B variantında da ən böyük qiymətdən danışır. D variantı artıq 1-ə uyğun gəldi. E variantı ən kiçik qiyməti yoxdur deyib, var. Ən kiçik qiyməti var və -5-dir. İndi baxırıq 3-cüyə. Üçüncüdə isə bizə belə bir ifadə verilibdir. -a kvadratı - 4a şəklindədir. Burada artıq mənfi olmasından görürük ki, bu ifadənin ən böyük qiyməti olacaq. Yəni ən kiçik qiyməti olmayacaq. İndi yazırıq. Mənfini çıxardaq mötərizə xarizindən. Mötərizə daxilində a kvadratı + 4a qalır və burada + 4 əlavə edib 4 çıxırıq. İndi bərabər olur mənfi a +2-nin kvadratıdır və bu -4 də mötərizə xaricinə çıxırdı. Artıq bu mənfiyə görə üstə gəl 4 olaraq çıxacaq mötərizə xaricinə. İndi bu ifadənin ən böyük qiyməti nə olmuş oldu? 4 oldu. Çünki bu eləyəcək ən böyük qiyməti 0, 0-ın da üzərinə 4 əlavə edəndə ən böyük qiyməti 4 olmuş olacaq. İndi baxaq görək nə soruşur. Ən böyük qiyməti 4-dür. 3-də Yəni ə bənddədir. Ən böyük qiyməti 4-dür. Deməli a 3-ə uyğun gəlir. Sonra ən böyük qiymətini a 2 olduqda alır. Xeyr, ən böyük qiymətini a 2 olduqda almır. a -2 olduqda alır. Çünki burada -2 olmalıdır ki, -2 üstdə 2 gələndə 0 ədəsi. Deməli b uyğun gəlmədim. E C ilə d uyğun gəlməyəcək, çünki bu ifadənin ən kiçik qiymət yox, ən böyük qiyməti var. E ən kiçik qiyməti yoxdur deyir. Bəli, bu ifadənin ən kiçik qiyməti yoxdur. Yəni ən böyük qiymət var. Ona görə də E variantı da 3-ə uyğun gəldi. Bu şəkildə uyğunluqları müəyyən eləmiş olduq. İndi baxaq, 14 də bu şəkildə həll olunur. 15-ə baxırıq. 15-ci misalda ən böyük ən kiçik qiymətdən söhbət gedir yenə. Burda p dəyişənindən söhbət getdiyinə görə biz a-nın əmsalına görə ə, bu misalı həll edəcəyik. Yəni a-nın əmsalı mənfidirsə, deməli ən deməli ən böyük qiymət alır. a-nın əmsalı müsbətdirsə ən kiçik qiymət alır. Yəni buna əsasən eləyəcəyinsən. Deməli birinci misala baxırıq. Verilib p = 3 a² + 2a + 4 verilib. Mhm. Və e, bizə deyir ki, a anada P-nin istəndən sonlu qiymətində ən böyük qiyməti var. E, bu nə vaxt ən böyük qiymət alır? A-nın əmsalı deməli, a-nın əmsalı mənfi olsun. Yəni P < 3 < 0 olsun. Onda P ol, < 3 olur. Yəni mənfi sonsuzluq 3 qiymətində deməli ən böyük qiyməti var. Deməli A bəndi 1-ə uyğun deyil. Daha sonra B bəndində yalnız P daxildir -3 müsbət sonsuzluq olduqda ən kiçik qiyməti var deyir. Ən kiçik qiymət nə vaxt alır bu ifadə? A-nın qarşısı deməli müsbət olarsa Yəni P - 3 > 0 olarsa ən kiçik qiymət alır. P > 3 olarsa, yəni 3 müsbət sonsuzluq olduqda bu ifadə ən ə, kiçik qiymət alır. Deməli onda, yəni ə, B bəndi də ə, birə uyğun gəlmədi. C bəndisidir ki, P = 3 olduqda ən böyük qiyməti və ən kiçik qiyməti yoxdur ə bunu buna birə uyğun gəlir. Nəyə görə? Çünki p əgər 3-ə bərabər olsa, onda p/3-ün p-nin yerində burada 3 qoyduqda a-nın əmsalı 0 olacaq və a-nın əmsalı 0 olarsa, bu artıq kvadratik funksiya olmayacaq. Nəyə görə? Çünki baxın, yazsaq belə bu şəkildə. Bu şəkildə parabolik funksiya yazar. Əmsalı əgər a 0 olsa, yəni x kvadratının əmsalı 0 olsa, bu 0-a çevrilir və bx + c şəklində xətti funksiyaya qalır. Və ə, yəni xətti funksiya isə, xətti funksiyanın isə ən böyük və ən kiçik qiyməti yoxdur. Yəni xətti funksiya istənilən qiyməti ala bilər. Ona görə də ona görə də p = 3 olduqda həqiqətən də bu ifadənin ən böyük qiyməti və ən kiçik qiyməti yoxdur. 1-ə deməli C uyğun gəldi. Burda yazaq. 1-ə C uyğun gəldi. D-yə baxaq. P-nin istənilən sonlu qiymətində ən kiçik qiyməti var. E, deməli, xeyr. Nəyə görə? Çünki bu da A, A bəndi nəyə uyğun gəlir? P-nin istənilən qiymətinin ən böyük qiyməti var. E, yəni bu 1-ə 1 bir üçün uyğun deyil. Çünki e, bu əgər mənfi sonsuzluq üç qiyməti alsa P Onda e, nə olur? A n əmsalı mənfi olduqda, baxın bu şəkildə olur və ən böyük qiyməti olmuş olur bu ifadəni. Yox əgər p 3 müsbət sonsuzluq olsa, e, parabolik funksiyamız deməli ağzı yuxarı tərəf olur və ən kiçik qiyməti olmuş olur. Ona görə də deməli D bəndi uyğun gəlmir birə. E bəndinə baxı, yalnız p mənfi sonsuzluq 3 olduqda ən böyük qiyməti var. Bəli, həqiqətən də mənfi sonsuzluq 3 aldıqda dedik ki, a-nın qarısı a, a kvadratının qarısı mənfi olur və ən böyük qiyməti olmuş olur. Deməli 1-ə həmçisi həm də e uyğun gəldi. İndi ikinci misalı yoxlayaq. İkinciyə baxsaq, ikinci ifadəmiz bu şəkildədir. Baxın, p kvadratı + 9 a kvadratı - 2a + 8 Baxırıq, a kvadratının qarşısında C ifadəyə p kvadratı + 9-dur. Yəni kvadratik bir funksiyadır. Və bu e, ifadə, yəni p kvadratı + 9 həmişə 0-dan böyük qiymət alır. Çünki kvadratdır da, mənfi qiymət ala bilməz axı bu. Yəni həmişə 0-dan böyük qiymət alır. Deməli a kvadratının əmsalı həmişə 0-dan böyükdür, müsbətdir. Əgər a kvadratının əmsalı müsbətdirsə Onda bu parabola necə paraboladır dedik? Ağzı yuxarı şəkildədir və həmişə ən kiçik qiyməti var. Ən böyük qiyməti isə sonsuzdur, yəni bilmirik, ən böyük qiyməti sonsuzdur. Artarสะ -arta gedir. Ona görə də 2-yə elə baxdıqda D variantı görürük ki, D variantı uyğun gəlir elə. Digər variantlar isə 2 üçün uyğun deyil. 3-ə baxırıq indi. 3-cü e, ifadəmiz də bu şəkildədir. P + 3a² + 4a - 5. Yenə də a²-nin qarısındakı əmsala baxırıq. P + 3-dür. Dedik ki, müsbət olarsa bu ifadənin ən kiçik qiyməti var və deməli P -3 e, -3 müsbət sonsuzluq olduqda ən kiçik qiymət alır. İndi nə edirik? testə görə. Yəni a kvadratının qarşısı mənfi olduqda isə nə olurdu? Ən böyük qiymət olurdu. Hansı p-nin hansı qiymətlərində mənfi sonsuzluq, mənfi 3 qiymətində isə ən böyük qiyməti var. Baxırıq görək hansı varianta uyğun gəlir. İndi baxırıq A bəndinə P-nin istənilən sonlu qiymətində ən böyük qiymət var. Xeyr, bu ifadənin ən kiçik qiyməti də var. Deməli, A bəndi 3-ə uyğun gəlmir. B bəndinə baxırıq. Yalnız P mənfi 3 müsbət sonsuzluq olduqda ən kiçik qiyməti var. Baxın, ən kiçik qiyməti dedik nə vaxt var? Mənfi 3 müsbət sonsuzluq olduqda. Deməli, 3-ə B variantı uyğun gəlir. C variantında P = 3 olduqda ən böyük ən kiçik qiymət yoxdur. Deyil. Deməli dedik ki, ən kiçik və ən böyük qiyməti nə vaxt yoxdur? a kvadratının əmsalı 0 olarsa. Biz bu da bu ifadədə a kvadratının əmsalı nə vaxt 0 olar? p -3 olduqda. Burda isə 3 olduqda deyir. Deməli c şey də uyğun gəlmədi. D variantı da uyğun gəlmir, çünki bu ifadənin ən böyük qiyməti də var. E variantı da uyğun gəlmədi, çünki ən böyük qiymətni bu ifadə nə vaxt alır? Mənfi sonsuzluq mənfi -3 olduqda. Burada isə mənfi sonsuzluq 3 verilibdir. Deməli, E variantı da uyğun gəlmir. Və 15 üçün də deməli uyğunluqları müəyyən eləmiş olduq. Daha sonra 17-ci misala baxsaq, 17-ci misala aid bayaq elədik. Yenə də bir dənəsini yazaq. X kvadratı + 10x + 29-un kvadratu + 17-nin ən kiçik qiymətini istəyir. Necə edirik? Əvvəlcə mötərizə altı ifadəni müxtəsər vurma düsturuna gətirə bilmək üçün yazırıq + 25 + 4 şəklində. kvadratu + 17. İndi görürsüz, bu ifadəni yaza bilərik. Mötərizə içərisindəki ifadəni yaza bilərik x + 5-in kvadratı şəklində. Baxın, bu üçünü yazdıq. x + 5-in kvadratı + 4-ün kvadratı + 17. İndi x+5-in kvadratının ən kiçik qiyməti 0-dır. 0^4, deməli 4-ün də kvadratı eləyir 16. 16-nın da üstünə 17 gəlir ik olur 33. Deməli bu ifadənin ən kiçik qiyməti 33-ə bərabərdir. 18 də bu şəkildə həll olunur. Deməli bu bölməyə də aid, tam cəbr ifadələr bölməsinə də aid artıq mövzuları tamamladıq. Növbəti videomuzda digər bölməyə bu bilmədəki misallara baxacaq. Bu videomuzda bu qədər. Sağ olun.